1993-cü ildə fəaliyyətə başlayan Kəpəz televiziyası ilk köklü dəyişikliyi 2008-ci ildə yaşayıb. Təşkilatı hüquqi forması dəyişdirilən televiziyada işə yeni kadrlar cəlb edilib, yayımlanan verilişlərin səpkisi dəyişdirilib. 4 il sonra Kəpəz TV yeni binadan yayımlanmağa başlayıb. 2014-cü ildə isə fəaliyyətini 6 bölgə kanalının birləşməsi ilə yaradılan Region TV-nin bir hissəsi olaraq davam etdirib. Öz brendini yeniləyərək ARB olan televiziyanın yayın mərkəzi məhz ARB Kəpəzdə yerləşir. ARB Kəpəzin efirində tamaşaçıların zövqünə uyğun müxtəlif səpkili verilişlər yayımlanır. Tamaşaçılarımız günü işgüzar komandanın hazırladığı 2 saatlik səhər proqramı ilə açır. İşgüzar daim tamaşaçı ilə işləməyə çalışır. Biz sosial şəbəkələrdə daim öz xəbərlərimizi, öz sujetlərimizi paylaşırıq və tamaşaçının rəyini soruşuruq. Gündə 2 dəfə efirə çıxan və bugün Azərbaycan teleməkanında nömrə 1 olan hadisə də ARB Kəpəzin istehsalıdır. Həmin o yolda olan insanlar ki var, ağ günə qara yollarla çıxmaq istəyirlər. Onlara bir daha göstərib, bir daha həmin o baş verənlərin fonunda çatdırmaq istəyirik ki, ağ günə qara yollarla çatmaq mümkün deyil. Həmin yolun sonu yalnız və yalnız dəmir parmaqlıqlardır. Saat 17-də ARB Kəpəzin studiyasından ekranlara çıxan ölkə xəbərinin isə məqsədi ölkə gündəmində baş verənləri operativ şəkildə tamaşaçılara təqdim etməkdir. Respublikanın aqrar həyatının əks olunduğu aqronom da ARB Kəpəzin xəbərlər departamentinin məhsuludur. İntellektual proqram kimi tanınan piyada, bilik yarışı olaraq illərdir fərə çıxan zirvə, uşaq verilişi dostlar və sosial proqram olan Doğruya Doğru isə xüsusi layihələr departamentinin kollektivi tərəfindən hazırlanır. Doğruya Doğru da hər bazar biz dəvət etdiyimiz qonaqlarımızla birgə sağlam həyat tərzi, sosial problemlər, aktual məsələləri müzakirə edirik. Azərbaycanın ilk bölgə televiziyası kimi ilk regional radiosu da məhz Kəpəz adı ilə bağlıdır. ARB Kəpəz olaraq tamaşaçıların zövqünə oxşayan verilişlər hazırlamağa, insanları maarifləndirməyə, ölkənin dörd bir yanından ən son məlumatları çatdırmağa bundan sonra da davam edəcəyik. Çünki hədəfimiz zirvənin fəthidir. 24 illik efir fəaliyyətimiz mübarək. Gülnar Fazilqızı, Pərvin Xudatoğlu, Elçin Rəhimoğlu, Gəncə.